Qəbələ vloqumdan hər kəsə salamlar. Uzun müddət idi ki, mən YouTube-a bu formatda, yəni köndələn, belə yox, belə video çəkmirdim. Düşündüm ki, Novruz tətilini dəyərləndirmək üçün Qəbələ gözəl yer olar, həm də Qəbələ vloqu olmayıb mənim səyahət kanalımda. İlk rəfiqəm Tehranə səmənimiz də var. Otel personalı qoyub, sağ olsunlar. Belə, qaldığımız oteli sizə göstərim, sonra gedəcəyik yemək yeməyə. Qaldığımız otel Qəbələnin shooting center, yəni atıcılıq mərkəzi kimi çoxunun bildiyi bir yerdir. Amma burada belə gözəl otel olduğunu mən düşünməzdim. Əslində buranı yəni sırf atıcılıq mərkəzi kimi tanıyırlar. Amma mən maraqlandım ki, bura şəhər mərkəzinə də yaxındır. Həm atıcılıq üçün, yəni aktivite üçün gəlirəmsə, elə yaxşı olar ki, buradakı oteldə qalım, bir də yol gedib gəlməyim. Həm vaxta, həm də büdcəyə qənaət olsun deyə buranı seçmiş. Həqiqətən çox təmiz, səliqəli, hər şey düşünüblər. Burada belə çay qoyublar, dolabları səliqəlidir. Xalat filan, dəsmal, hər şey qoyublar yəni. Banyosunu da göstərim. Müzik üçün, yəni sənətə borçalı deyək də, hər şey düşünülüb burada. Bu maralın şəkli də əslində burada çəkilib. Yəni zarafat edirəm təbii ki, amma düz meşənin yanında qalırıq. Bu məkandan şəkillər super alındı. Şəkillər çəkdik. Paylaşacağım Instagramda. Bizdən başqa da deyəsən qalan yoxdur. Bayramınız mübarək. Bayramınız mübarək bu arada. Mənim bura çox xoşuma gəldi. Yəni o qədər sakitçilikdir ki, Gözəl təbiət yuxarıda olanda hə, təbiəti gözəl, çox gözəl. huzurlu. Bəlkə də İnsanlar buranı mədəni, cavan. Qəbələlilərə də salam olsun buradan baxanlara. Deməli, otelə yerləşdik, əynimizi dəyişdik, bəzənib düzəndik, biraz da şəkillərimizi çəkdirdik. İndi gedirik yemək yeməyə. Əslində otelin özündə də restoran var. Biz onda səhər yeməyi yeyəcəyik sabah. Amma indi istəyirik ki, Qəbələnin özünə gedək, mərkəzinə gedək. Taksi sifariş elədik. Bu arada burada Bolt istifadə edə bilərsiniz. Sağ olsun süni zəka. ChatGPT-yə yazdıq ki, Qəbələdə ən yaxın qaldığımız, yəni otelə ən yaxın restoran hara gedə bilərik. Bizə güləş təklif verdi, amma arasından birinin həm qiymətləndirməsi yüksək idi reyting baxımından, həm də yaxın idi. Fontan restoranıdır. Bura gəldik. Baxın, necə qəşəng bəzəyiblər. Novruzla əlaqəli dekorlar da var. Burada da yəqin sevgilər gündən qalır. Bu Novruz dekoru axşam hazırlaşırlar, tonqal qalamı. Çox qəşəngdir. Menyuda sifarişlərimizi elədik. Hətta burada sushi də var. Mən düşünməzdim ki, Qəbələdə sushi olar, amma burada hər şey var. Başın qarşı şəkillərə. Üfülə. Tehranə sifarişləri gəldi. Bugün sağlam qidalanır. O fast food istədi burgerlə. Bir də belə blinçik sifariş eləyib. Şimdi edirəm, dadını bəyənərsiniz. Mənim yeməyim elə gəlməyib. Bir də belə atlama demişdim mən. Gələndə görəcəksiniz necə yeməkdir, maraqlı bir yeməkdir. Hazırlanması vaxt aparır. Hər zamanki kimi mənim istəklərimdir. Teşekkür ederim. Nuş olsun. Yeməyin adı necə idi? Şumbul. Şumbul. Üstü belə xəmirlə örtülü, içərisi də ət və tərəvəzlər deyə oxudum menyudan. Ümid eləyirəm bəyənmərik. Qoz dəfəsi. Qoz dəfəsi də var içində. Əminim ki, dadı da yaxşı var. Çünki ilk dəfə yeyirəm. Çörək də var. Çörək burada pişirirlər, yoxsa? Yox. Amma qışı istidir, xırt-xırtdır. Silik gətirir. Ha, qəşəng. Qoz və ətin bir arada olması çox maraqlıdır. Adətən toyuq ətində olanda ləvəngi kimi olur, amma dana ətində olanda fərqli bir dadı var imiş. Yəni bəyəndim mən. Sildik, süpürdük, hamısını yedik, hamısı da ləzzətliydi. Hesab gəldi, cəmi 38 manata yaxın elədi. O çox münasib idi və dadlıydı. Bunu tək mən demirəm. Həqiqətən çox dadlı. Deyirəm, təsəvvür. Doğrudan. Deyirəm, Novruz nə gözəl bayramdır. Hara gedirsən, mütləq nəsə bununla bağlı simvollar, mütləq bu şirniyyatlar, bəzəklər görürsən. Və hər kəsin bir-birindən bayramlaşması. Gəldik Qəbələndə. Yəni əyləncə mərkəzinin içərisi park yerdir.
Mənim uzun xahişlərimdən sonra, daha doğrusu israrlarımdan sonra Tehrana razı saldım. Əslində adam başı 17 manat bahadır. Amma bir çox attraksiyondan istifadə var. İndi gəzlicə görəcəksiniz. Yapış yerində. Çox dedik də belə istidir. Gəldik biz meydançasına. Bildik də. Bax Sevin, 20-sinə də minməzsən, bax mən səni yolacam. Bax deyirəm mən sənə. Başladı. Deyir ki, çox bahadır, həqiqətən bahadır. 20 attraksiyon daxildə 17 manatadan başa, amma bəziləri təmirdədir, bəziləri əlavə ödənişdəndir. Sadəcə bəziləri də bizə uyğun deyil. Sürəti zəifdir və yaxud da nəsə. Amma yenə də gəldik ki, dayı bu qədər yol gəlmişik. Bu qədər ödəniş eləmişik. Mütləq yoxlamalıyıq yəni. Və biz minmişik artıq. Nə deyirlər buna? Çarx. Şeytan çarxıdır. Qəbələnin şeytan çarxına minmişik. Bu da görüntüsüdür. Baxın görün nə qədər attraksiyonlar var. Tehranı mən hədəliyik ki, hamısına minməliyik. 20-sinə də sən məcbur eləmişsən. Bəli. Bilməsən boğacam. Hətta suya da girə bilərəm. Baba orada. Su da var. Bugün gözəl görünmüşəm. Sevin, bugün gözələm yoxsa yox? Bəli, siz hər zaman gözəlsiniz. Wow. Qəbələnin bir başqa suyu düşüb sizə. Düşdük, indi gedirik başqasına. Qəbədən şəkil çəkdirək sonra. Növbəti attraksiyonumuz budur. Nəsə 6 nömrə pulunu verməyib deyə fırlatmırlar. Bu nədir? Mən o birisinə minəcəm ondan bir yerdə. Neçədən qalıb ay Sevin? O 2 dənə sən minmişsin də, sən 3 dənə. Ben 3 dənə sürmüşəm. Ucu zəiflədi, bayaq qışqırır. Karuseldən sonra halımız. İran necəsən? Həqiqi çox pisəm. Ürəyim bulanır. Mənə də girməyimə baxmayın, amma mən də başım fırlanır. Biraz ağrıyır və ürəyim bulanır. Bəli, qışqırdım. Güldüm, ürəyim bulandı, amma momentləri çəkə bilməzdim. Çünki telefon çantamdaydı. Amma axıra yaxın əyləncəli oldu. Biraz sürəti yavaşlayanda şöyle ləzzət almağa başladım. Yəni gedək o birsinə sırası. Buradadır. Gəldik tərs evə. İnənə görə burada hər şey tərsinədir. Pəncərə, divan, stol. Hətta fincanlar belə. Anne. Aa. Bura Tehrana xanım istəyinə gəldik. Dedim mən gül çiçək sevirəm. Ona görə gəldik, buna da nə yoxdur. Biz düşündük bahadır 17 manat, amma o pulun yəni haqqını verən haqqını verdi deyən bütün attraksiyonları demək olar ki, yoxladıq. Yaxşıydı yəni. Sənə xüsusi olaraq qulluq edirəm. Səndə şəkər bura, məndə paxlava. Hər bir kəsində Novruz bayramını təbrik edirəm. Ay, çox sağ ol, var olasan. Qəbələndə əyləndik. İndi gəldik otelimizə. Qəşəng çayımızı içirik. Gecə idman eləyəsə tutub qızın. Qəbələdə ikinci günümüzdən salam. Gedirik səhər yeməyinə. Biraz duman gəlib, biraz soyuqdur hava dünənkinə nisbətən, amma qəşəng təmiz hava var. Gəldik otelin restoranına. Zəhmət olmasın. Səhər yeməyimizi də yedik. Hər şey əlaydı. Bu arada otelin qiymətinə səhər yeməyi daxil idi. İndi çıxdıq, gedirik təzyiq ölçülməyə. Birini təzyiqi qalxıb, ya qalxıb ya da çıxıb bilmirik. Bir nəfərin biraz baş ağrıyır. Bilmədik təzyiq qalxıb ya yox. Resepsiyon dedi ki, yaxınlaşın, köməklik eləyək. Biz də çıxdıq, gedirik resepsiyona. Sonra atıcılığa. Bu qəşəng də yağış yağır. Narın. Belə yəni. Gülləmizi aldıq. Belə bir atış eləməyə. Bunlar da kvadrat çəkildi. Ağ nöqtəni biz onu mərkəzdən gətirib burarız. Yaxşı, tələsin. Hazırsınız? Atıcılıqdan çıxdıq. Təəssüf ki, heç bir hədəfi vura bilmədim. 5 hədəf almışdım, 5 patron qoşa lülə. Heç birisini vura bilmədim. Heyf.
Neysə, kiçik bir təcrübə oldu. Gəldik açılıqdan sonra keyfimiz açılsın deyə uşaqlığımızı xatırlamaq üçün belə bir yerə dedik. Bir saat vaxtımız var, onu da belə dəyərləndirək. Güc ver. Otağı boşaltdıq, oteldən çıxış etməyə üzrəyik. Amma hələ vaxtımız var, ona görə dedik ki, burada əyləşib, yenə qəşəng çay içək. Qəbələdəki 2 günlük tətilimiz artıq sona çatır. Biz Bakıya qayıtmaq üzrəyik. Taksi gözləyirik, avto vağzala, oradan da Bakıya gedirik. Belə, hər şeylə ürəyimizcə oldu deyə düşünürəm. Mənim çox xoşuma gəldi. Deyirəm, sən də çox yaxşıdır. Allah canı sağ olsun. Sağ ol, sənin də gözəl yol yoldaşıydın. Hər şey görə sağ ol. Qəbələ həqiqətən xoşumuza gəldi. Detallı videoya axıra qədər baxsaz, məncə sizin də xoşunuza gələcək. Kanalı izləməyi və like, yorum etməyi unutmayın. Növbəti vloglarda görüşənədək hələlik. Sağ olun.